Yaz yay suvarma mövsümü uğurla başa çatdırılmışdır. Hal-hazırda növbəti il üçün Ağalı Qon kanalının uzunluğu 6 kilometr olan Ağalı Qon kanalının torpaq məcraları suvarma arxının beton üzüyə alınması işləri gedir. Görülən işlər nəticəsində kanalın su buraxma qabiliyyəti artırılır ki, bu da su istifadəçilərinə itkisiz və vaxtında suyu çatdırılsın. Rayonda mövcud 18.493 hektar suvarılan torpaqlarda üst-üstə 38.119 hektar ərazidə suvarma aparılmışdır. Magistral kanallar və çaylar da daxil olmaqla 32.886.000 kubmetr su götürülərək su istifadəçilərinə verilmişdir.